Verilişin baş sponsoru Boş'un Azerbaycan'daki resmi distribütörü Kantak Tohum. Verilişin sponsoru Villeroy & Boch mağazası. Salam əziz dostlar, bu hafta benim mətbəximdə hər hafta olduğu kimi yenə də evinizdə hazırlayabileceğiniz gözəl reseptleri sizlerle paylaşacağım. Bugün yenə də istəklərinizi nəzərə alaraq sizlere asan və ləzzətli bir menü seçdim. İlk öncə tantuni hazırlayacağız. Amma necə? Təbii ki, baştan sona hər şeyin lavaşa qədər özümüz hazır edəcəyik. Yəni özümüz hazırladığımız tantuni, inanın mənə ki, qırağda aldığımız tantunindən qat-qat dadlı olacaq. Yanında uşaqdan böyüyə hamımızın sevdiyi kartofdan baharatlarla çips. Və şirniyyat olaraq rəvani. Siz necə sevirsinizsə, Hindistan cevizi ilə, fıstıqla, qaymaqla, dondurma ilə ona görə də ən son bunu dadlandıra bilərsiniz. Hə, hazırsanız, gəlin yaxın oturun, rəvanidən başlayaq. Bəli, əziz dostlar, ənənəvi olaraq dediyim kimi ilk öncə rəvanindən başlayırıq, şirniyyatdan başlayırıq. Bütün ərzaqları önümə düzmüşəm və ilk öncə neyinəyəcəyik? Təbii ki də sobanı açacağıq və sobanı gətirəcəyik alt üst 170 dərəcəyə. 170 dərəcəyə qədər isinənə qədər biz təbii ki də şərbətini hazırlayacağıq. Şərbət də burada yavaş-yavaş qaynara düşənə qədər içini hazırlayacağıq. Şərbət üçün 4 stəkan ənənəvi olaraq, yəni birə-bir ölçüləri götürdüm. 4 stəkan şəkər tozu və 4 stəkan su. Eyni stəkanla su stəkanı mən sizə qeyd eləmişəm. Yenə də qeyd eləmək istəyirəm ki, 170 miliqramlıq stəkanlardan istifadə edirəm. Əgər siz də istifadə eləsəz, bilin ki, mənim stəkanım 170 miliqramdır. Şəkər tozu ilə şərbətin burada yavaş-yavaş isinənə qədər mən bunun bir tutam qarışdırdım. Yavaş-yavaş qarışdırım ki, şəkər içində həll olunsun, ərisin. Şəkərlə su, yəni şərbətin burada qaynara düşənə qədər biz təbii ki, nə edirik? İç hərcini hazırlayacağıq. Onun üçün də bizə qab lazımdır. Belə bir qab götürəcəyik. Bir ədəd mənə tam olaraq yetərlidir. Bunun içinə 3 dənə yumurta. 3 ədəd ev temperaturunda yumurta. Niyə görə ev temperaturunda? Ev temperaturunda yumurtalar olanda daha gözəl qabarır. Yəni bütün ərzaqlar aşağı-yuxarı eyni dərəcədə olmalıdır. Burada yenə də həmin stəkandan 1 stəkan şəkər tozu var. Bunu yavaş-yavaş yumurtalarla çırpacağıq. Öncədən də neçə dəfələrlə bu işləmi eləmişik. Yenə də sizə xatırladım ki, bilənlər bilir, bilməyənlər də bilsin ki, bunu yavaş-yavaş vırırıq, çırpırıq ta beyaz olana qədər rəngi və biraz artıq yavaş-yavaş toplar əmələ gələnə qədər, yəni boşluqlar əmələ gələnə qədər ki, gözəl qabarsın. Yüngülvari qarışdırdım ki, qatıq içində həll olunsun. Sıra gəldi, çatdı unumuzu və irmiyimizi bura əlavə edirəm. Manna irmiyi var burada, 2 stəkan irmiyi birbaşa əlavə edirik. Unu amma təbii ki də ələkdən geçiririk. Unu da 1 stəkan dediyim kimi. Un 2 stəkan irmik. Bura yavaş-yavaş ələkdən geçirirsiniz ki, heç bir artıq maddəmiz qalmasın bunun içində. Bunlarda bir işimiz qalmadı. Bir paket qabartma tozu əlavə edirəm qarşımıza. Bir paket şəkər vanilin əlavə edirəm. Burada tam olmayan 1 stəkan bitki yağı var, bunu da əlavə edirəm qarışımımıza və istəyirəm bir nöqtə əlavə edeyim ki, bizim rəvanimiz gözəl olsun. Bu da təbii ki də xaşxaşdır. Təxminən 2 yemək qaşığı xaşxaş da əlavə edeyim ki, dolu olmayan yemək qaşığı ki, rəvanimiz gözəl olsun, xaşxaş xüsusi bir dad verəcək bizim rəvanimizə. Həm dişə gələcək, həm də ləzzətli bir dad verəcək. Və yavaş-yavaş mikserlə bütün qarışımımızı qarışdırırıq. We'll be right back.
Qarışımımızı gözəl bir şəkildə qarışdırdıq və təbii ki də bir çimdik duz unutmuruq ki xəmirimiz gözəl olsun. Bir çimdik duz da əlavə elədik. Çox da qarışdırmırıq. Sadəcə bir az qarışdırırıq ki hər şey bir-birinə qarışsın deyə. Artıq ərzaqlar gözəl bir şəkildə bir-birinə qarışdı. Mikserlə bir işimiz qalmadı. Yavaş-yavaş ara sıra şərbəti qarışdırmağı unutmayın. Hələ ki qaynara düşməyib, amma şəkər artıq suyun içində əridi. Bir balaca da qaynamalıdır şərbət ki, mən istədiyim dərəcəyə gəlib, bir balaca yanı qatışmalıdır. Mən istədiyim dərəcəyə gəlib çıxandan sonra artıq ocaqdan götürəcəm və ən sonda limon suyunu əlavə eləyəcəm bizim şərbətimizə. Hələlik burada dursun, yavaş-yavaş qaynara düşsün. Artıq qarışım hazırdır. Qarışımı qoyuram bir qarağa. Şərbət də qaynara düşənə qədər biz qabımızı hazırlayaq. Belə bir qab götürdüm 25-in 25-ə. Sizdə əgər fərqli bir qab varsa, onu da istifadə edə bilərsiniz. Bir az kərə yağı götürürəm buradan. Təxminən bir yemək qaşığı və bizim qabımızın içinə əlinizlə gözəl bir şəkildə hər yerə sürtün ki, keki bunun içinə, keksi bunun içində bişirəcəyik rəvanin keksini ki, yapışmasın deyə. Əgər sizin evinizdə istiyə dayanıqlı qabınız varsa, o qabda eləyə bilərsiniz. Niyə görə mənə bunu eləmək rahatdır? Daha sonra şərbət də eyni qabın içində dökəcəm deyə, yəni açılan bir qab və yaxud da boşluğu olan bir qabı seçmədim. Xüsusən də belə bir qab seçdim ki, mənə içinə şərbətləməyə rahat olsun. Təxminən yarım yemək qaşığı yağ buna getdi. Tam olaraq bizim qəlbimiz yağlandı. Sıra gəldi, çatdı təbii ki də bütün qarışımımızı, keksin qarışımını bu qaba tökməyə. Belə bir köməkçi spatula götürürsünüz və yavaş-yavaş qabın içinə bizim kek qısımızı tökürük. Yəni xəmir belə axışxan bir xəmir olmalıdır. Onsuz da biraz da qabaracaq bizim xəmirimiz. Daha sonra şərbəti gözəl bir şəkildə canına alacaq. Əziz dostlar, bütün qarışımı qabın içinə tökdük, bütün qabımızı tutdu, sıra gəldi çatdı sobaya göndərmək. Öncədən 170 dərəcəyə qədər bilirsiniz ki, isitmişdik sobanı. Müğayyət bir şəkildə, yəni diqqətli bir şəkildə qarışımımızı ora qoyuruq. Rəvanimiz burada bişənə qədər, təbii ki də şərbətimiz artıq qaynara düşdü. Bir 10 dəqiqə qaynadı burada, limon suyu əlavə eləməyə tam olaraq zamanı gəldi çatdı. Limon suyunu da əlavə elədik. Baxaq görə bizim şərbətimiz nə vəziyyətdədir. Bir balaca artıq qatılaşdı. Tam olaraq istədiyim kimi oldu. Şərbətin altını bağlayıram. Biraz kənara qoyuram ki, burada yavaş-yavaş soysun. Buna qədər də biz nə edəcəyik? Təbii ki də tantuninin hazırlığına başlayacağıq. Bunun üçün mənə un lazımdır. İlk öncə lavaşdan başlayacağıq ki, lavaş bir balaca özünü tutsun biz tantuninin içinə hazırlayana qədər. Onun hazırlığına sadəcə olaraq su, un və duz əlavə eləyəcəyik. Mayasız eləyəcəm mən lavaşımızı. Təxminən 1 stəkan un mənə tam olaraq 2 kündə üçün yetərlidir. Yəni 2 dənə balaca kündə eləyəcəm lavaş. Tam olaraq mənim üçün yetərlidir. Yəni 1-2 stəkan əgər siz eləyəcəksinizsə, bilin ki 1-2 stəkan undan təxminən bir 4 dənə 5 dənə balaca kündə çıxacaq. Yəni onlar da siz 4 dənə 5 dənə lavaş çıxarda bilərsiniz. Bu qədər un mənə tam olaraq kifayət eləyir. Bunun ortasını bir balaca açıram. Qabı da qalsın mənim yanımda. Yəni çünki mənə hələ lazım olacaq. Göz qərarı eləyəcəm. Su çox az, yəni təxminən 1 stəkan su var burada. Duz təbii ki 2 çimdik. Tam olaraq yetərlidir. Duz da qoyuram bir kənara. Və bir balaca ətirli istəyirəm olsun mənim lavaşlarım. Ən son artıq xəmirin içinə bir balaca kəkiotu qarışdıracağam. Kəkiotu da yanımda dursun, uzağa getməsin deyə yanıma qoyuram. Yavaş-yavaş su əlavə eləyərək un canına çəkəcək suyu. Və yavaş-yavaş başlayırıq xəmirimizi, yəni kündələrimizi yoğurmağa. Yəni yavaş-yavaş aramla əlavə eləyəcəm suyu. Niyə görə? Çünki çox da sulu olsun istəmirəm xəmirim. Lavaşın çox da sulu olsun istəmirəm. Çox da quru olsun istəmirəm. Ona görə də su yetərincəyə qədər yavaş-yavaş yoğuracam ki, nə unumuz çox olsun, nə də suyumuz necə deyərlər. Gözəl bir lavaş yoğuracağıq. Yəni bilənlər onsuz da bilirlər lavaş necə hazırlanır. Bilməyənlər üçün izah eləyim ki, ev şəraitində də gözəl bir şəkildə, yəni artıq heç nə istifadə etmədən, yəni əgər siz maya sevmirsinizsə, mayasız gözəl bir lavaş da, yumuşaq bir lavaş da əldə edə bilərsiniz. Çox da asandır. Əgər sizin sacınız da yoxdursa, təbii ki də ocağınız
var, qaz ocağınız var və tavanız var. Çox gözəl bir lavaş ev şəraitində hazırlaya bilərsiniz. Bugün sizinlə birlikdə onu hazırlayacağıq. Bu şəkildə artıq gördüyümüz qədəriylə un lazımı qədər suyu canına aldı. Bir balaca da su əlavə edirik. Və yenə də gözəl bir şəkildə yoğururuq. Yəni gördüyünüz qədəriylə siz əgər yavaş-yavaş qarışdırsaz unu suya, hiss edirsiniz ki, yəni suyunuz azdır və yaxud da ununuz çoxdur, ona görə də bütün ölçüləri tarazlaya bilərsiniz. Önəmli olan tələsməmək və bu işdən keyif almaq. Hər zaman dediyim kimi, yəni mətbəx keyif yeridir. Gözəl bir şəkildə mətbəxdə istədiyiniz insanlarla yəni gözəl vaxt keçirdirsiniz və təbii ki də sevdiyiniz insanları gözəl yemək hazırlayırsınız. Bundan gözəl zövq doğrudan da həyatda çox nadirdir. Gördüyünüz qədər elə çox da un yedirmədim. Çalışdım ki, çox unlu olmasın, çox da sulu olmasın. Gözəl kündələrimiz tam olaraq unu və suyu yetərincə qədər olsun. Və sıra gəldi, çatdı. Dediyim kimi, kəkotu qarışdırmağa bizim kündəyə. Yavaş-yavaş kəkotunu da qarışdıram ki, lavaşlarımız ətirli olsun. Kəkotunu sevirəm mən. Əgər siz də mənim kimi kəkotu və yaxud da nanə sevirsinizsə, siz də öz kündənizi bu şəkildə dadlandıra bilərsiniz. Bəzən hətta biberiyə vururlar, rozmarin də vururlar. Çox ləzzətli olur, inanın mənə, o vaxtı kündələr. Yəni, lavaş və çörəyə çox ləzzətli olur. Siz də əgər ki, evinizdə bişirirsiniz, istəsəz çörəyi və yaxud da lavaş, adi xəmirin hazırlığına qarışdırsaz, inanın mənə, çox ətirli və çox ləzzətli olacaq. Gözəl bir şəkildə yoğurursunuz dediyim qədər ilə bir 5 dəqiqə biraz özünüzü yorun ki, kündələrimiz gözəl şəkildə alınsın. Yəni, su unun içində gözəl bir şəkildə yerisin. Bir balaca güc tələb edir təbii ki, amma inanın mənə sonucuna dəyər. Çox gözəl bir xəmir yoğurduq əziz dostlar. Bir balaca sərtdir, bu şəkildə biraz xəmirimizi açırıq. Yəni tam olaraq istədiyim kimi oldu, bilirsiniz ki, xəmir bir balaca gözləməlidir ki, gluten öz işini görsün. 2 ədəd kündəyə böldüm xəmirimizi, xəmirim gözəl şəkildə kündəliyib. Qoyacağım bir dənə qabuğun içinə ki, qalsın, dediyim kimi, gluten öz işini görsün, xəmir bir balaca yumuşalsın. Biz də ona qədər tantuninin içini hazırlayacaq. Bu şəkildə gözəlcə xəmirlərimizi yuvarlayırıq, qoyuruq bir qabımızın içinə, təbii ki də qabımızı streçdən bağlayırıq və bir balaca qırağda bizi gözləsin. O da temperaturunda heç bir yer qoymuruq. Bizə təzə qoşulanlar hər halda fikirləşirlər ki, Ramin bugün nə bişirir? Ramin bugün çox gözəl bir menyu hazırlayıb sizlər üçün. İlk öncə rəvanini hazırladıq, artıq sobadadır. Yavaş-yavaş artıq buradan görürəm, qabarır. Şərbəti hazırdır, artıq ocaqdadır, o da artıq soyuyur. Tantuninin lavaşını hazırladıq, qıraq da bizi gözləyir. Sıra gəldi, çatdı tantuninin içinə hazırlamağa. Təbii ki, içi üçün mənə tərəvəz və ət lazımdır. Çox gözəl bir ət kəstirdim. Soyuducu da məni gözləyir. Soyuducu bilirsiniz ki, mətbəxin olmazsa olmazlarındandır. Amma ən önəmli xüsus da soyuducunun böyük həcmli olmasıdır. Mənim mətbəximdə güvəndiyim öz seriyasının çempionu 619 litr net həcmi ilə Alman brendi Bosch XXL soyuducusu böyük həcmli hər hansı bir məhsulları özündə rahatlıqla sığdırır. Təbii ki də bir digər önəmli nöqtə məhsulların təzə qalmasıdır və XXL soyuducu bunu çox gözəl bacarır. Mənim mətbəximdə gördüyünüz bütün Bosch məhsullarını markanın rəsmi distributoru olan Kontakt.com-dan əldə edə bilərsiniz. Elə indi Kontakt ad saytına daxil olun ya da ən yaxın Kontakt.com mağazasını ziyarət edin. Kontakt sevindirir. Təbii ki də bizə tantuninin içi üçün ərzaqlar lazımdır, tərəvəzlər lazımdır. Bir də çox gözəl bir antrikot parçası seçdirdim, kəstirdim. Dediyim kimi malatini istifadə edəcəm. Canətini də istifadə edə bilərsiniz, amma canəti biraz quru olduğu üçün mən bir balaca yağlı olan yumşaq yerini seçdim ki, o da ocaqda çox gözəl hazır olacaq. Təbii ki də nə edirik? Tavanı qoyuruq, qəşəngcənə qaynarca isinsin. Və ilk öncə kərə yağını yavaş-yavaş buraxırıq bizim tavamıza ki, ərisin. İlk öncə 2 dolu yemək qaşığı kərə yağı ki, bol kərə yağının içində bişirəcəyik biz tantunini ki, ləzzətli olsun. Bilirsiniz ki, ümumiyyətlə malati
bir balaca yavan ətdir. Yenə də nə qədər yağlı olmasına baxmayaraq yavan ətdir. Bu arada bizim sobamızın artıq səsi gəldi. Ətə başlamadan baxaq görək rəvanimiz nə yerdədir. Gördüyünüz qədər ilə rəvaninin keksi də çox gözəl bişdi. Bunu alıram. Baxın görün necə də ləzzətli bişdi. Çox gözəl görsənir. 3 dəqiqə burada saxlayın bunu. Yanında uzaqlaşdırmayayım. Çünki 2-3 dəqiqə gərək keçsin, bir balaca soyusun, tam o ilk istisi getsin ki, ilıq olan şərbətimi onun üzərinə əlavə edeyim. Artıq istədiyim istiyə gəldi çatdı. Unutmayın ki, rəvani çıxdı bir 5 dəqiqə soyudu. Şərbətim də buna qədər artıq soyumuşdu, bir balaca ilıqdı. Yavaş-yavaş əlavə eləyirik rəvaninin üzərinə. Gördüyünüz qədər ilə necə isti-isti canına çəkir şərbəti və çox ləzzətli rəvanimiz olacaq. Buna əmin ola bilərsiniz. Təbii ki də insanlar fərqli-fərqli yeyir rəvanini. Dondurma ilə yiyən var, qaymaqla yiyən var. Mən sadəcə olaraq fıstıqla sevirəm boş rəvani. Ona görə də siz necə sevirsinizsə, Hindistan cevizi ilə, fıstıqla, qaymaqla, dondurma ilə, ona görə də ən son bunu dadlandıra bilərsiniz. Artıq isti-isti canına aldığını aldı. Ən sonda üzərinə gələcək qədər şərbəti əlavə edirik ki, tam olaraq canına çəkəcək, yavaş-yavaş dayanacaq qırağda. Biz də bunu alırıq bir kənara. Müqayyət olun, əl üzü yandırmayasınız ki, bilirsiniz ki, təzə sobadan çıxartdıq istidir. Belə bu cür kənarlarından tutaraq, qoyuruq biraz qırağda soyusun. Bu burada. Soyuyana qədər biz nə edirik? Təbii ki də ətimizə başlayırıq. Yağımız, kərə yağımız orada orta alovda yavaş-yavaş əriyir. Gördüyünüz qədər ilə orta yağlılıqda bir dana antrikot hissəsi seçdim. Antrikot bilirsiniz ki, qabırğanın bir hissəsidir. Yəni, yumuşaq bir ətdir. Əl üzlə hətta əl vurub görə bilərsiniz ki, nə qədər yumuşaqdır. İlk öncə bıçaqla bunu bu şəkildə, yəni plyonkaları varsa o plyonkalardan da ayırırsınız. Öncədən təmizlənmişdim, amma yenə də arada plyonkalar çıxa bilər. Yəni, o bizə lazım olmayan yerlər çıxa bilər. Bu şəkildə xırdalayırıq bizim antrikotumuzu. Ümumiyyətlə, Tantuninin bir neçə dənə hekayəsi var ki, insanlar bu hekayələrin hansı doğru olduğunu bilmirlər. Hətta tarixçəsi hansı tarixdə başlayır deyə dəqiq bilmirlər. Amma ən gözəli, ən xoşuma gələn odur ki, bir hekayəsi var Tantuninin ki, ətlər də kasıb tərəfləri vardı. Bir də ki, zənginlərin yediyi tərəflər. Zənginlərin yediyi tərəflər təbii ki də ilk başda, yəni yumuşaq ətlər idi. İndi hal-hazırda da qiyməti yenə də yüksəkdir. Can əti olsun, antrikot əti olsun. Onlar, yəni zənginlərin yediyi ətləri idi. Kasıblar daha çox belə sərt ətləri yeyirlər. Ona görə də öncədən kasıblar o ətləri bişirirlər. Yəni ilk qaynadırlar, daha sonra doğrayırlar o ətləri. Bir məktəbin qabağında belə bir dayımız bu ətləri hazırlayırdı və insanları cəlb eləmək üçün vururdu qaşıqla tavasına və tantun səsləri çıxardı və oradan öyrəncilər çıxıb ondan soruşardılar ki, tantun dediyin nə satırsan dayı və ondan da bu isim qaldı üzərində tantun ondan deyirlər. Bəziləri isə deyir ki, o vaxtı yəni əskərlər olub Osmanlı zamanında, yəni ərəblərin zamanında əskərlər olub, onlar da yəni öz qalxanlarında və xəncərlərlə əzirlər bu əti bişirmək üçün və oradan qalıb bu ət tantun. Çünki bilirsiniz ki, xəncərlə qalxan bir-birinə dəyəndə o səsi çıxardır və oradan qalıb. Yəni hekayələrin hamısı gözəldir. Siz hansını istəyirsiniz? İnanın, önəmli olan bu resepti düzgün hazırlamaq və ləzzətli bir yemək ortaya çıxartmaq. Yəni günümüzə qalan sadəcə olaraq gözəl bir lavaşın içində ləzzətli ətin tərəvəzlə yağlı, gözəl bişib içinə bükmək və çox gözəl bir yemək əldə eləmək qaldı. Türkiyədə tantun iki bölgədə hazırlanır, iki bölgədə də fərqli-fərqli hazırlanır. Bir bölgədə bunu hazırlayırlar, yəni mənim bugün hazırladığım kimi, bir digər bölgədə isə ətləri xırda-xırda doğrayırlar. Yəni mənim hazırladığım yöntəm necə olacaq? Sətirlə biz ətləri xırda-xırda əzəcəyik. Yəni bizdə Azərbaycanda da əslində belə yeməyi alışıblar ki, ət xırda-xırda olsun, ta ki
qıyma dərəcəsinə gəlsin, çatsın. Ona görə də belə bir sətir lazım olacaq bizə. Əgər sətiriniz yoxdursa, bıçaqla da eləyə bilərsiniz. Bir balıcı uzun sürəcək, amma sətirlə təbii ki, daha rahatdır. Bu şəkildə kəsə-kəsə ətləri, yəni əzmədən kəsə-kəsə gördüyünüz qədəri ilə, yəni çalışın, yan çövürməyin, düzgün bir şəkildə çövürün ki, sətiriniz gözəl bir şəkildə ətləri kəsə bilsin, doğraya bilsin. Və gücə də ehtiyac yoxdur. Sadəcə olaraq sağa sola düzgün bir şəkildə, yəni bu şəkildə eləyə-eləyə, yəni görürsünüz ki, mən heç bir güc tətbiq eləmirəm. Sadəcə olaraq ətlər gözəl bir şəkildə kəsilir. Gördüyünüz qədər ilə, əziz dostlar, artıq gözəl bir şəkildə ətimizi döydük. Yəni, sinirimiz də çox deyil. Yəni, bilirsiniz ki, ümumiyyətlə, əti döyəndə, çox yağlı olanda bura sinirlər çıxır. Yəni, bu tərəf, bıçağın bu tərəfinə sinirlər çıxır. Onu qarışdırmamamıza tövsiyə edirəm. Yəni, bilənlər bilir, bilməyənlər üçün qeyd elədim. Artıq yavaş-yavaş yağımız da isindi. Tam olaraq altını açdım ki, bir balaca da isinsin. Kərə yağı dad verəcək, bir balaca da bitki yağı əlavə edirəm. Yəni, zeytun yağı ki, bizim ətlərimiz, yağımız yanmasın. Gözəl bir şəkildə bitki yağı da əlavə elədim. Bol-bol yağlı dediyim kimi olacaq. Yəni bu yeməyin özəlliklərindən də biri odur ki, bol yağlıdır. Əgər siz yağ sevmirsinizsə, təbii ki də bir balaca ağ yağlı eləyə bilərsiniz. Amma ki, o vaxtı tantuniniz o qədər də ləzzətli olmayacaq, sizə indidən deyim. Artıq ətlərimizi yavaş-yavaş bıraxırıq tavaya. Ətlərimizi gözəl bir şəkildə əlavə elədik tavamıza, təbii ki də qarışdırmağı unutmayın. Yavaş-yavaş bu şəkildə köməkçi qaşıqla bunu qarışdıraq. Ətlərimiz gözəl şəkildə bişsin. Ətlərimiz burada qızarana qədər, biz o vaxta qədər tərəvəzlərimizi doğrayaq. Təbii ki də pomidor lazımdır. Pomidorun içini çıxardıram. İçi mənə lazım deyil. Qabığını soyacağım. Siz İsti suda da soya bilərsiniz, necə sizə rahatdır, mən heç də əlləşmədim, çünki pomidorum tam olaraq yetişib, bu şəkildə də soya bilirəm pomidorumu. Mənə sadəcə olaraq içi lazımdır, ona görə qabığını soyuram ki, qabıqlar insanın ağzına gəlib, insanı o dişinə gələndə rahatsız eləməsin. Həm də bilirsiniz ki, ümumiyyətlə pomidorun qabığı bu cür yeməklərdə həzm olunmur, yəni çox çətin həzm olunur. Ona görə də heç bir ehtiyacı yoxdur pomidorun bizim yeməkdə olmağına. Sizə pomidorun rahat qabığını soyma şəklini də göstərmişdim öncəki verilişlərdə. Kim əgər bizi YouTube-da izləməyibsə, mütləq və mütləq elə indi YouTube kanalımı açsın və YouTube kanalıma mənə dəstək olaraq abunə olsun. Və orada çox gözəl reseptlər paylaşmışam sizlər üçün. Onları da rahat-rahat oturub, boş vaxtınızda izləyib və faydalana bilərsiniz. Ara sıra əti qarışdırmağı unutmursunuz ki, ətimiz də yanmasın, gözəl bir şəkildə hər tərəfdən ətimiz qızarsın, bişsin. Tez-tez mənə verdiyiniz sualları cavablandırmaq istərdim. Yəni, mənə Instagramdan və yaxud da Facebookdan tez-tez yazırsınız ki, dərs verirsinizmi? Yəni, buna cavab olaraq demək istəyirəm ki, ümumiyyətlə, mən Azərbaycanda yaşamıram, İstanbulda yaşayıram. Bu dəfələrlə təkrar eləmişəm, yəni bilməyənlər üçün yenə təkrar eləmək istəyirəm. Dərs əfsuslar olsun ki, hələ ki vermirik. Bəzən stajyorlar alırıq, bilirsiniz ki, burada verilişdən ziyadə həm də oteldə çalışıram, yəni Azərbaycan restoranını təmsil edirəm Türkiyədə, İstanbulda. Çox gözəl bir restoranımız var və orada bəzən stajyor alırıq. Amma hal-hazırda pandemiya dönəmində olduğu üçün, yəni çalışırıq onu da etməyə, çox nadir stajyor alırıq. Yəni bu suala toplu olaraq bir mənalı cavab vermək istədim ki, siz də biləsiniz. İkinci bir sual odur ki, soruşursunuz ki, Azərbaycana, Bakıya nə vaxt gələcəm? Yəni, siz məni Instagramdan takib eləyin, mütləq və mütləq orada olan yenilikləri
her daim paylaşıram. Geldiğin zaman önceden size haber vereceğim, siz de haberdar olacaksınız ve mütlaka mütlaka çok güzel bir görüş təyin edeceğiz sizlerle. Söz veririm. Artık güzel bir şekilde etimiz kavrulmaya başladı. Pomidorumuzu da soyaq ve iki tane sarımsak ataq etimize. Sarımsaklarımız da bütün bir şekilde etlerimizden kavrulsun ve öz dadını etimize bıraksın. Yani doğramadın, daha sonra sadece olarak dad bıraksın. Ve ondan sonra sarımsaklarımızı yağımızdan çıxardacağıq. Sadece bir istedik yüngül varı belə ətin o ətrini sarımsak bir bağlıca üstələsin. Müxtəlif reseptler var bilirsiniz ki, yani tantunin hazırlama reseptleri cürbəcürdür, müxtəlifdir. Ona göre de ben en sevdiğim resepti sizinle paylaşıram ki, hem bol yağlı olsun, hem bol pomidorlu olsun, lezzetli olsun. Etimiz de bu cür xırda-xırda güzel bir tantuni olsun. Güzel bir şekilde artık etlerimiz kavrulmaya başlayıb. Biraz su lazımdı bize. Bu da pomidor vasıtasıyla bu suyu elde edecek ki, etler pomidorun suyunda güzel şekilde pişsin diye. Gördüğünüz kadarıyla pomidorumuz bol boldu ama o kadar olmağına bakmayarak yavaş yavaş kızara etler de pomidorun içinde bişe o su çekilecek ve pomidorlar da içinde ölecek. Bunlar burada güzel şekilde bişene kadar bir bağlıca da su elave edirəm ve ədviyatları elave edirəm bizim karşımıza ki pomidorda et de duzu güzel bir şekilde canına çeksin. Təxminən 3 şimdi dolu duz əlavə eləyin. Təbii ki də qarabiber ətin olmazsa olmazlarındandır. Əgər siz də qara biberi sevirsinizsə mən qədər, istəyirsiniz ki ətiniz ləzzətli olsun, o zaman bol qarabiberdən də istifadə eləyin. Sıra gəldi çatdı şirin qırmızı biberə. Təxminən bir yarım yemək qaşığı qırmızı biber bizə yetərlidir. Və təbii ki də acılı istəyirsinizsə acı biberdən ziyadə pul biber də əlavə eləyin. Qırmızı pul biber. Bir bağlıca da bu yemeği hem türşmeze eləyəcək, hem de acılı eləyəcək. Artık gördüğünüz kadar bir bağlıca da su əlavə elədi. Pomidor da yavaş yavaş öz suyunu bıraktı. Çok güzel ətirlər gelmeye başladı. Artık gür alov bize lazım deyil. Biraz qırağa çəkə bilərik. Və orada ətlerimiz davam eləsin. Biz de ne inəcəyik? Belə bir tava götürürük. Ve altını orta derece açırıq yavaş yavaş bu burada isinene kadar biz lavaşı yavaş yavaş hazırlayaq. Lavaş kündelerimizi götürürük. Tabii ki de tantuni orada bişene kadar hele biberini əlavə eləyəcəyik. Qəşəngcənə yanında bir salat hazırlayacağıq. Ve yanında çok güzel bir kartoflu çips hazırlayacağıq. Artık gördüğünüz kadarıyla xəmirlər güzel bir şekilde yumuşalıb artık kündeler. Mənə sadece olarak iki lavaş lazımdır özümə yetdi. Ve mən bu kündeleri yağla açacağım ki lavaşım güzel bir şekilde yağlı olsun. Gördüğünüz kadarıyla xəmir biraz sertdi, o da niye göre? Çünkü mayasızdı. Eğer siz benim kimi mayasız xəmir elde etmek istəyirsinizsə, tabii ki yüngülvari sert olacak xəmiriniz. Çünkü burada hiçbir şey yoktu, sadece olarak su var, duz var, un var. Və yağla açırıq bu xəmirimizi ki yenə də bir balaca yumuşaqlıq verək. Amma əgər ki siz maya ilə eləsəz, təbii ki də o zaman xəmiriniz daha yumuşaq olacaq və daha da rahat açacaqsınız. Amma ki bu cür xəmir eləməyinizə tövsiyə edirəm, çünki çox gözəl yumuşaq bir lavaş əldə eləyəcəksiniz. Ara sıra ətləri unutmayaq. Gördüğünüz kadarıyla artık su çekilmeye başladı. Bir bağlıca da su əlavə eləyik ki güzel pişsin bizim ətlərimiz. Pomidorumuz da güzel ölsün. Yani tam olarak həll olunsun. Gördüğünüz kadarıyla bir bağlıca həll olunu. Böyük parçalar var. Onlar da güzel həll olunsun deyə biraz da su əlavə elədim. Bir bağlıca da qovrulsun. Ona kadar da biz lavaşımızı açmağa devam edelim.
iki gündəmizin ikisini də açdıq və göndəririk tavamızın üzərinə ki, burada yavaş-yavaş qızarsın, lavaşımız hazır olsun. Bu arada ətləri də təbii ki, də unutmuruq. Artıq ətlərimiz də gözəl oldu, altını tam olaraq bağlayaq və dadına, duzuna baxaq. Gördüyünüz qədər pomidorlar tam öldü içində. Baxaq görək, dadı necədir. Bismillah. İnanın mənə tam olaraq istədiyim kimi oldu, çox ləzzətli oldu. Bu arada lavaşlarımızı gördüyünüz qədər elə çox yumuşaq ləzzətli alınır. Çevirməyi unutmursunuz. Ətin də altını tam olaraq minimuma saldıq və sıra gəldi çatdı bibəri doğramağa. Bu şəkildə xırda-xırda bibəri də doğrayırıq yuvarlaq-yuvarlaq. Çox incə. Amma bibərləri qızartmayacağım. İstəyirəm biraz diri qalsın. Sadəcə olaraq əlavə edəcəm bizim ətimizlə pomidorun içinə. İstəsəz acı bibər götürə bilərsiniz, istəsəz şirin bibər götürə bilərsiniz. Yəni, bu tam olaraq sizin zövqünüzə bağlıdır. Acılıq əldə eləmək üçün onsuz da pul bibər də istifadə elədim. Mənim bibərlərim yara acılıdır, çünki mən acılı sevirəm. Amma siz tam olaraq zövqünüzə görə istədiyiniz tantunini hazır eləyə bilərsiniz. İki ədəd bibəri də əlavə edirəm ətimizə. Gözəl bir şəkildə həm rəng qatacaq, həm ləzzət qatacaq, həm də yüngülvari acılığı da qatacaq. Gördüyünüz qədər ilə bibərin tumlarını da qarışdırdım ki, yüngülvari acı olsun. Artıq qarışdırım ki, öz istisində yavaş-yavaş bibərlər diri qalsın, amma bir bağlıca özünü salsın. Sarımsaqları da içindən çıxartmadım. Əgər ki, siz sarımsaq sevmirsinizsə, sadəcə olaraq dadını bıraxıb çıxarda bilərsiniz və yaxud da tam olaraq sarımsaqsız eləyə bilərsiniz. Artıq lavaşımız gördüyünüz qədər ilə gözəl bir şəkildə bişir. Demək olar ki, hazırdır. İnanın mənə, artıq kək yotunun ətri gəlməyə başladı. Lavaşı götürürük, qoyuruq bizim tantuninin üzərinə qapaq kimi həm dad alsın, həm də ki, gözəl bir şəkildə yumuşaq qalsın. İkinci lavaşımızı da eyni şəkildə bişiririk. Yəni, bu həm öz buxarında tantuni lavaşı həm ətirəcək, həm də ki, gözəl bir şəkildə pişməyə davam edir bizim lavaşımız tantuninin içində. Həm də ki, o yağı təbii ki də canını alacaq. Bir ədəd lavaşımızı gözəl bir şəkildə qapaq elədik tantunimizə. İkinci lavaşımız artıq pişməyə doğru gedir. Bunu da tez-tez çeviririk ki, o da yanmasın. İncə lavaşlarımız gözəl bir şəkildə tantuninin içinə bükəcəyi, gözəl bir tantuni əldə eləyəcəyi. Yeni qoşulanlar üçün demək istəyirəm, çox ləzzətli bir menyu seçmişəm, sizə hazırlamışam. Rəvanimiz artıq hazırdır, şərbəti canına çəkir, orada yavaş-yavaş soyuyur, bizi gözləyir. Artıq tantuni lavaşı da bişmək üzərədir, lavaşı da qapaq olaraq alıram. Tava ilə bir işimiz qalmadı, tavanı qoyuruq bir qırağa və təbii ki də yağ burada çox yavaş alovda isinənə qədər biz təbii ki də neynəyəcəyik tantuninin içinin hazırlığını başlayaq. Yarım ədəd mənə soğan tam olaraq yetərlidir. Çox da soğanlı eləməyəcəm. Soğanları xırda-xırda doğrayacağım. Bəli, əziz dostlar, artıq dediyimiz kimi sıfırdan bir tantuni hazırladıq. Əti hazır, lavaşı hazır, iç salatı da hazırdır. Sadəcə olaraq gəldi bunları gözəl bir şəkildə dürümləyib və tost aparatına salmaq. Təbii ki də bunun üçün mənə tost aparatı lazımdır ki, onu da yanıma alım. Tost aparatını yanında qoyum, bu yavaş-yavaş burada isinsin. Qablarını da təbii ki də yanına qoyum və dürümü yavaş-yavaş hazırlamağın vaxtı gəldi, çatdı. Gördüyünüz qədərilə ət artıq burada çox gözəl lavaşlardan ləzzətli bir qapa hazırlamışdıq. İkinci lavaşımız da gözəl bir şəkildə əlimizlə bu şəkildə yağını içində sindirsin deyə bastıraq və masamıza yerləşdirək. Sıra gəldi, çatdı bunları dürümə sarmağa. Belə bir qaşıq lazımdır. Qaşıqla bu şəkil bol-bol içini dolduraraq
gördüğümüz kadarıyla tam olarak bol koysanız, bu ətdən 3 ədəd tantuni tam olarak çıxar. Tabii ki içini mən qədər bol koymasanız, bir balaca az koysanız, 3 tane dürümə tam olarak yeterince kadar ət var burada. Yine de hatırladım size ki, təxmini 500 gram ət istifadə elədi, dananın antrikot hissəsindən istifadə elədi. Soğanımızdan koyuruq, eğer siz soğan da sevirsinizsə, soğan da istifadə edin. Bilirsiniz ki, soğan tantuninin olmaz olmazlarındandır, cəfəri. Burada bir ədəd soğan var, həm içine istifadə edəcəm, həm də yanında salat kimi istifadə edəcəm. Biber var, biberden də həm içine əlavə elədim, həm də ki, təzə-təzə doğradım ki, içine də əlavə edeyim təzə-təzə biberlerden, bir balaca da acı olsun. Və təbii ki də pomidor. Və dürümümüzü bükməyə başlayırıq. Artıq dürümümüz hazırdır. Tost aparatımızda gözəl bir şəkildə 180 dərəcə açırıq ki, dürümümüz rahat bir şəkildə içinə yerləşsin. Dürümümüzü gözəl bir şəkildə yerləşdirdik. Yağ xəzinəsində hər tərəfdən qoyuruq ki, heç yeri batırmayaq və gözəl bir şəkildə üzərini sıxışdırırıq ki, ləzzətli tost alındıraq. Tantuni'da istədiyin nəticəni əldə etmək üçün boş tosterindən istifadə etdim. İstifadəsi çox asan olan toster 180 dərəcə açılaraq sizə qızartmaq üçün geniş yer yaradır. Kənarlara qoyduğunuz qablar ilə yağlı yeməklərinizi belə mətbəxinizi çirklənirmədən problemsiz hazırlaya bilərsiniz. Bəli dostlar, gördüyünüz qədər necə də ləzzətli səs gəlir bu tostdan. Mən də inanın ki, yeməyi səbirsizlənirəm. Artıq yağım da orada isindi. Sıra gəldi çatdı, kartofu qızardıb, ayranı düzəldib süfrəmizi düzməyə. Əziz dostlar, artıq gəldik bugünkü verilişimizin də sonuna və təbii ki, qarşımda düzülən bu ləzzətli yeməklərin dadına baxmağa səbirsizlənirəm və ilk öncə başlayacağım kartof çipsindən əllə yiyəcəm. Əsas odur ki, mən sizə göstərdim bunun bişirmə qaydasını. Çox qızğın yağda incə doğranan kartofları qəşəncənə qızardırsınız, ondan sonra istədiyiniz ədviyyata, yəni zövqünüzə görə istədiyiniz ədviyyatdan bunları qəşəncənə qarışdırırsınız, təbii ki də yağını süzəndən sonra bu cür heç evə, yəni dükkandan çips almağa ehtiyac yoxdur. Yani evinizde uşaqlarınız için çok lezzetli ve sağlam çips hazırlayabilirsiniz. Tabii ki yanına bir sos da hazırlayabilirsiniz. İstəsəz özünüz, istəsəz bir keçupla çok lezzetli görsənir, inanın mənə. Yani tam olarak adamın ağzının suyu axır diyebilirim. O xırtıldığı görürsünüz. Doğrudan da inanın mənə dükkandan alınan çipsdan belə lezzetlidir. Uşaqlarınızı hazırlayın. Tabii ki bu bir yemek değil. Bu bir atıştırmalıdır ama mən bilirsiniz ki, sizin için menü seçirəm.
ve her bir menünü ele seçirəm ki, yemeklər bir-birinə ötüşsün. Ona görə də tantuninin yanına chips tam olaraq düşündüyüm kimi oldu. Və təbii ki, də ayran olmazsa olmazlarındandır. Yəni, bilən bilir necə hazırlamaq lazımdır. İnanın mənə ki, bəzi insanlar heç ayranın hazırlığını belə bilmirlər. Onun üçün, onlar üçün yenə də izah edeyim. Yoğurdu ilk öncə, yəni qatığı ilk öncə gözəl bir şəkildə çırptım. Biraz ədviyyat qarışdıra bilərsiniz zövqünüzə görə. Mən sadəcə olaraq nanə ilə duz qarışdırdım. Ondan sonra gözəl bir şəkildə çırptıqdan sonra biraz qatıq açıldı. Biraz soyuq su əlavə elədim. İstəsəz buz da daha sonra əlavə eləyə bilərsiniz. Çox ləzzətli bir yay içəcəyi ayran alındı. Doğrudan da istədiyim kimi oldu və inanın mənə Tantuninin dadına baxmağa səbirsizlənirəm. Çünki çox sevirəm, çox da darıxmışam. Dostlar, evinizdə hazırlayın. Doğrudan da peşman olmayacaqsınız. Yəni, özünüz hazırladığınız tantuni, inanın mənə ki, qıraqda aldığınız tantunindən qat-qat dadlı olacaq. Yəni, mən sizə bunun hazırlama qaydasını göstərdim. Bildiyiniz qədər malatin qabırğa hissəsini götürdüm, antrikot hissəsini götürdüm. Siz canətindən də hazırlaya bilərsiniz. Amma inanın mənə, antrikot bir balaca yağlı olanda həm yumuşaq olur, həm çox ləzzətli olur. Mənim sizə tövsiyəm, əgər evdə hazırlayacaqsınızsa, sətirdən geçirin. Mütləq və mütləq malatinin antrikot hissəsini istifadə edin. Doğrudan da çox ləzzətlidir. Sıra gəldi, çatdı. Təbii ki də rəvaniyə. Rəvani çox gözəl görsənir. Üzərinə qaymaq qoydum. Dondurma da qoymaq olar. Dediyim kimi, istəsəz dondurma ilə, istəsəz qaymaqla, istəsəz də heç bir şeysiz. Sadəcə olaraq rəvanini yiyə bilərsiniz. Bir balaca bunun kənarından görün nə qədər yumuşaq və necə də gözəl gözükür onun içi. Bu qədər az müddətə baxmayaraq, əməlli başlı şərbəti canına çəkdi və tam olaraq istədiyim rəvanini əldə elədim. Bu reseptləri sizlər üçün sevgi ilə bugün mən Ramin Nuriyev hazırladım. Bu və öncəki verilişləri və reseptləri qaçıranlar YouTube kanalımdan mütləq təkrarını izləyə bilər və mənə dəstək olaraq da kanalıma abunə olmağı unutmayın. Yeməklərlə bağlı suallarınız olsa, çəkinmədən mənə Instagram və YouTube-dan yazıb soruşa bilərsiniz. Bilin ki, sizdən gələn sualları şəxsən oxuyuram, tək-tək də cavablandırıram. Siz böyüklərimizi və ekran qarşısında olan balacalarımızı içdən təşəkkürümü bildirirəm. Uca Allah sizləri qorusun, ruzu bərəkətiniz bol olsun. Verilişin baş sponsoru Boşun Azərbaycandakı rəsmi distributoru Kontakt.com. Verilişin sponsoru Villeroy & Boch mağazası.